adam yendi mi? Oğlu da öldü bir tane. Ay məni qaynasa döyürdü yalan. Sizə bağışlamaq mümkün deyil. Ceyhunənin uşaqları onunla görüşməkdən imtina etdilər. Onların gözüdür bu uşaqlar. Övladlar anadan niyə qorxurlar? Bəs etibarın ittihamlarının əsl səbəbi nədir? Onun qumar həvəskarı olması doğrudurmu? Ceyhunənin açıq-saçıq şəkilləri yoxsa qumar borcu etibarı özünə qəst eləməyə vadar eləyib? Düz danış. Təsir dairəsi. Bazar ertəsi. Saat 15-də. Xəzərdə.